Axşamınız xeyir olsun, dəyərli dostlar. ARB televiziyasında həftənin birinci günü yeni iş həftəsinə biz bu cürə başlayırıq. Və bu təmtərab, bu əyləncə buradadır. Və iftarınızı artıq, dəyərli dostlar, açacaqsınız və baxacaqsınız, seyr edəcəksiniz bizim efirə. Bizim efirdə nələr var bugün, bilmiş olacaqsınız. Bugün Qumruq xanım, dəyərli həkimimiz təşrif buyuracaq. Və Qumruq xanım Məlhəm klinikasından, Məlhəm hospitalından gəlib. Keçən dəfə Nüşabə xanım, Musayeva, çox dəyərli müğənnimiz, ürəyi geniş olan xanım, dedi, birinin əməliyyatını da pulunu mən verirəm. İki nəfərin bugün gipsi burada açılacaq. Birinin pulunu Nüşabə xanım verdi, birini də biz öz hesabımıza da, belə deyə, həmin zaur Bugün də yenə seçim edəcəyik. Qumruq xanım, dəyərli xanımımız təşrif buyuracaq və Qumruq xanım seçim edəcək. Siz də diqqətlə ekrana baxın. Çünki göndərmişsiniz şəkilinizi, o şəkillərinizdən birini seçiləcək. Elə bu həftə ərzində sizin burun əməliyyatını pulsuz həyata keçirəcək yeri əliyən dəqiqələrdə. Ad gününüzü təbrik edirəm. Bugün sizin ad gününüzdür, bilirəm. Xoş günlər nəsibiniz olsun. Həmişə üzünüz gülsün, çöhrənizdən gülüş əksiyi olmasın. Yaşınızda yaş gəlsin, sağlam ömür arzu edirəm hər birinizə. Ad günü olan kəslərin şəkilini bizim WhatsApp nömrəsinə göndərin. İrəliyən dəqiqələrdə onların şəkilini monitorə gətirib və onları qəşəng təbrik edəcəyik. Bu, irəliyən dəqiqələrdə. Və dəyərli həkimimizi Akşin dəvət edək, Qumruq xanımı. Xoş gəlib, səfa gətirib. Gəldiniz, səfa gətirdiniz. Təşəkkür edirəm. Elə klinikanızın bütün heyəti, rəhbərlik başda olmaq, onların da qarşıdan gələn Ramazan bayramı münasibətlə səmimi qəlbdən təbrik edirik. Çünki artıq bayram vaxtı görüşə bilməyəcəyik. Elə buradan salamlar çatdırırıq komandanıza. İki nəfərin əməliyyatını elədiniz. Bəli, bəli, elədik. Çox super dalınıb. İnşallah. Biraz sonra gipsini açacaq Qumruq xanım burada. Gəlin bir köhnə xatırlatma edək. Onların burnunun görünü hansılarıydı? Bir görüntü şəkilində xahiş edərdim bizim redaktordan efirə gətirək, bir yerdə seyr edək. İki nəfərin əməliyyatını birini Nüşabə xanım. Nüşabə xanım üstələndi. Gətirdi, pulunu verdi. Pulunu verdi, elətdi bu xanımı. Bu xanım Nüşabə xanım elətdi. Bu Nüşabə xanımın, bax belə bir buruna, indi gələndə baxacaqsınız nə qədər dəyişib xanım. Digər o birisini də siz özünüzü seçmişsiniz. Özüm seçmişəm, bəli. Bu da çətin burunda. Bu da Xəyalə xanımdır, bəli. Bu da Xəyalə, burun uçu çox belə çətin burunda doğrudan da. Aferin sizə. Bax, o çox çətin burundu. Neçə saat elədiniz birini? Təxmini 2-3 saat olur əməliyyatımızın uzunluğu. Hansı çətin oldu? Xəyalə xanımın burunu daha qəliz idi. Siz seçdiyiniz? Bəli, bəli. Yox, hə, mən seçdim. Siz seçdiniz. Özüm də çaşıram hansını seçdiniz. Siz seçdiniz, çətin idi. Biraz bugün seçim də edəcək sizə. İnşallah, bugün seçim edəcək. Hətta bugün bizim səs rejissorumuzun burun dəmələtini edəcəksiniz. Bəli, inşallah onu da bugün seçək. Gəlsin bura görüm səs rejissoru. Bu həftə edək, çünki bugün bu həftə bayramlar həftəsidir. İşi olmayacaq, ona görə də. Onu əməliyyat eləsəz, neçə gündən sonra işə çıx Sizə neçə günə lazımdır? Bizə 3 günə, gəl görəm bura. 3 günə inşallah işə çıxar. Çox dəyişəcək ya. Bəli, bəli. Gəl görəm. Yaxından göstərək rejissorumuz. Bunun burnunu dəyişətdir. Sən bura bax. Qoy kamera göstərsin. Aha. Aha, belə bax, belə. Çox fərq olacaq. Çox fərq olacaq, bəli. Bir də başqa bir rakustan çəkin uşaqlar. Bu tərəfdən çəkin, belə, baba kameradan. Birinci kamera. Ürəyi gedir, yata bilməyəcək bu axşam. Səhər gedirsən, analiz verirsən məlhəmə. Səhər onda sizi xəstələyəcək. Ac qarına gözləyəcək xanım, əməliyyat edəcək. İnşallah. Bu başqa, birini də seçim edəcək. Bir az sonra ekrana gətirəcək, 20 nəfərin içindən seçəcək. 280 nəfər adam göndərib, onların içindən bizim redaktor 20 nəfəri sonumuzu yerləşdirdi ki, vaxt 280-ə eləmək olmaz axı. Əyləşir ürəyini istəyən yerdə. Deməli, 20 nəfərin içindən bir nəfər seçəcək dəyərli həkimimiz Qumruq xanım. Gəncdir, amma çox gözəl əl işləri var. Mən dedim, afərin sizə.
Dəvət edək ata bala Qalib və Əlikram dueti. Yeni bir mahnı da oxuyublar. Bulaq suyu dağ havası. Dünya şöhrətli müğənnimiz Zeynəb Xanlarovanın repertuarından. Hoş gördük. Axşamınız xeyirli olsun. Axşamız dəyərli tamaşaçılar, dəyərli qardaşımız Zahir bəy. Dünya şöhrətli müğənni Zeynəb Xanlarovanın repertuarından. Bəli, Zeynəb Xanlarovanın gözəl repertuarından. Oqtay Kazimi, sözlər Cabir Novruzundur. Bulaq suyu dağ havası. Kim seçdi bu mahnını? Necə? Kim seçdi oxumaq üçün? Desin də. Konservatoriya tələbəsi. Bəli. Qalib seçib. Xoş gəlmişsən, Qalib. Xoş gəlmişsən. Necəsən? Şükür Allah olsun, necəsən? Yaxşı olun. Gəlin burada elə atabola əyləşin. Yan-yana oturun. Yan-yana oturun. Bir-birimizin də paxırını açın. Başladın da. Dəhşət, dəhşət. Başımda nələr gəlib. Demə da. Doğru da. Nə eləmişsən sən? Nələr eləməmişəm. Qonaqlar gəlsin, danışaq. Doğru da. Dəhşət, dəhşət. Dünən olub bugün. Elə bugün də olub, dünən də olub. Demə da. Azərbaycan Respublikasının əməkdar artisti, gözəl sənətkarımız Cavanşir Məmmədov da bu gecəyə təşrif buyurub. Onun da gözəl nəğməsi, biraz sonra sözü də söhbəti də olacaq. Cavanşir Quliyev bəstəsidir. Bəli, Cavanşir Quliyevin bəstəsidir. Allah can sağlığı versin bizim gözəl böyük sənətkarımıza. Marş İrəli mahnısını da bilirsiniz ki, o yazmışdı o vaxtlar. Akif İslamzadə oxuyub da bu mahnı? Bu mahnı ilk dəfə Akif İslamzadə oxuyub, sonra mən oxumuşam. Yəni, bunu oxumuşam bir 20 il bundan əvvəl. Elə həmin, yox, yəni çoxdur mahnılar, ona görə də həmin elə aranjimanın üstünü oxumuşam mən də. Keyfiniz necədir? Yaxşıyam, çox sağ olun. Qəşən səliqəli qeynirsiniz. Burada öz zövqünüzdür, yoxsa xanımınızın zövqülə? Yox, mən heç bir xanımın zövqü ilə qeynib eləmirəm. Evdə xanım demir, bu acaman şirəli qeynir. Yox, fikir söyləyə bilərlər, ancaq qərarı özüm verim. Xanım mənə deyən deyək ki, bu paltarla, bu sahadı taxkina, ya xanım heç bilmir nə qədər mənim orada geyimim var, nə var. Aksesuarım var. Yəni, hərdən bir nəvələrim kömək eləyir. Yəni, böyük nəvəmin 21 yaşı var, nişanlıdır. Kiçik nəvəmin də 10 yaşı var, Cavanşirin. Onlar hərdən bir baxırlar çıxanda. Baba bunu geyin, baba onu geyin. Yox, çıxanda baxırlar nə tərqi, ola bilsin ki, nə isə düz gəlmirsə fikir söyləyə bilərlər. Qulaq asırsınız olaraq isə olmasa? Hamıya qulaq asmaq lazımdır, amma qərarı özüm verməlisin. Öz bildiyini eləməlisin. Öz bildiyini, əlbəttə ki. Siz demişdiniz ki, arvad xanım birinci dünyasını dəyişdi, sonra mən. Deyəsən, Yusuf Mustafa evdə deyibdi, deyəsən. Siz nə tər demişsiniz? Elə mən də elə o cür deyərəm. Birinci xanım sonra? Yox, məsafə çox olmasın da, bilsən nəyə görə. Əvvəla bir neçə il ömür sürdüyün ömür gün yoldaşınla bir yastığa baş qoymuşsan 40 il, 50 il. Niyə demirsək, birinci özüm ölüm, sonradan o. Yox. Allah eləməsin, gecindən olsun. Yox, mən bilməliyəm ki, xanımı mən özüm dəfn eləməliyəm. Mən özüm, hə. Yəni, qismət olsa. Bu bir, ikinci də ki, Allah talanın işinə qaçışmaq olmaz ki, mənə yazıb odur. Görürsən ki, bəzən sosial şəbəkələrdə o yazıb doğuşan kimi gizlənənlər var. Burada 50 dəfə demişəm. Qardaş, nə yazırsan, yaxşı yazırsan, pis yazırsan, özün bilərsən. Telefonu qoy, səninlə əlaqə saxlayaq. Neynirsin? Sonra da lazım olanda gəlib qapıda quzu kimi məliyəcəksən, məliyiblərdə. Adıvı qoy, adıvı qoydun, telefonuvu yaz. Mən telefonumu gizlətmirəm, 210-33-73-50 ilə. Sən qorxursan, mən yığ məni, mən səninlə danışım. Yoxsa telefonda, sosial şəbəkədə, TikTokda maşın sürə-sürə. O maşın hələ bir sürmürsən, oturmuşsan rulun dalında. Sürməyi öyrən, sonra gəl Cavanşir Məmmədovla danışmağı öyrən. Çünki sənin yaşın çox az olar. Olar sənin 25-26 yaşın. Sənin kimi bir 2-3 nəfər var idi. Gəlirlər qapıda uşağınla qoluna tutmuş. Cavanşir müəllim, 2 uşağın var. Bunlara sən Allah. Quzu kimi müəllim. Nəyə yazırsan? Bir şeydə ki, telefonu qoymayasın, nəyə yazırsan, xalqın qanı niyə qaralır? Qanımız qaralmır, sənə bədbaxçılığıza yazığımı gəlir ki, kişi yazdısa nömrəsini qoyar, ondan əlaqə satılır. Nömrəsini oraya qoyar, dəlidir o, oraya qoyar. Dəli deyilsə, dəlidən də pisdir. Dəli elə şey eləmir. Əyləşin, əyləşin, əyləşin. Valla, yəni... Biz xalq üçün çalışırıq, biz sizlər üçün çalışırıq. Geç, çox əsəb olur. Yox, yox, əsəbləşməm. Mən istəyirəm ki, xalqımın içində yaxşı insanlar yetişsin. Yaxşı da var, pisi də olacaq da. İndi pisi olacaqsa, pisi olanda da vurub tutmaqdan danışır, nə bilim, ay, bağ belə gəlir, bağ belə gəldi, postan belə getdi, telefonu qoy, sənin bağınla da maraqlanaq, postanınla da. Gözəl bir nəğməsi ilə Günel Məhəmmədli gəlir. Hansı nəğməsi olacaq, dostlar? Orxan, hansı nəğməsidir Günel xanımın? Nə olur Allahım, ayırma bizi. Qəşən yoxmusam. Qəşən yoxmusam.
Təşəkkür edirəm. Çox sağ olun. Zilinə də baxdım. Dedim, görəm zilini necə eləyəcək. Özünüzə uyğun. Çox sağ olun. Mən Nasbəri xanıma təşəkkür edirəm ki, icazəsini verdi, xeyir duasını verdi. Minnətdaram və bizim bir nömrəli, mənim bir nömrəli aranjımançım Rövşən Məhəmmədə təşəkkür edirəm ki... Aranjıman, Nasbəri xanımın aranjımanı döyə? Xeyr, yenidən aranjıman eləmişəm. Rövşən Məhəmmədə təşəkkür edirəm ki... Keçən dəfə də olmuşsunuz bizim efirdə. Bəli. Keçən dəfə nə oxumuşdunuz? Məhəbbət Kazımovun, bizim gözəl ustadımızın Mən Səni Sevən Gündən mahnısını. Oxuyum bugün. Onu oxuyum. Amma yeni bir ekskluziv mahnınız var. Lazım deyə ekskluziv mahnı. O mahnını oxu. Nə ekskluziv, nə oxuyacaq? Ata mahnı, atalarımıza həsr olunmuş mahnı var idi bugün. Ekskluziv. Amma mahnı da gözəl idi. Təşəkkür edirəm. Xoş gəlmişsiniz. Qumru xanım Məlhən Hospitalından gəlib bunları seçəcək. Gəlin ekrana verək. Hələ öz ürəyində seçim etsin, amma demə hələ. Gəlin keçək əsas məsələyə, görək. Hansı burnu əməliyyatını edəcək? Başlayaq. Birdir bu, sonra 2 3 4 5 6-dır bu. Sonra Aha. Sonra. Bizim kamança çalan qız oxşadı burnuna. Onun burnunu da əməliyyat elətdim. Aha. 1-i 3-ə 4-ə bir dənə, mənim fikrimiz. 3-ə 4-ə, siz heç nə deməyin, doktor. 3-ə 4-ə bir dənə baxaq. 3, 1-ə 4. Buydu, 3, 4. 5-i də ver, göstər bir dənə. 5-i də ver. Həvəz salam, heç elə belə baxırdım mən. Doktor, fikirləşdiniz, birini seçdiniz. Neçəsini seçmişsiniz? 3 dənə. Gəlin göstərək, üçündən biri seçiləcək. Neçə, neçə? 4, 8, 12. 4, 8, 12. Bir də 12. 12. Fikirləşin, doktor, hansını eləyək? Üçündən biri olacaq. Bəlkə reklamdan sonra fikrini dəyişdi. O da ola bilər. Bəlkə reklamdan sonra bir dənə seçim eləyərik. Nəsə, qısa aramız var, keçək reklamlara. Xoş gəldiniz, Nərmin xanım. Çox sağ olun, əzizim. Yeni mahnınızdır. Yepyeni mahnıdır. Dedim ki, mən rayona gedirəm səfərə, yəni çıxışlarım olacaq. Ondan öncə gəlib mütləq ki, sizə təqdim etməliyəm. Kef əhvalınız qəşəkdir. Hə, dəli divanə. Nəsə dəyişmişsiniz belə. Biraz, doğrudan. Mən üzərimdə çalışan insanım. Məndə dəyişikliklər mütəmadi olaraq baş verəcək. Amma yəqin ki, payız, yox payız, yox, artıq bahar. Artıq yaz mənə çox gözəl təsir edir deyə. Biraz da yaxşılaşıram yəqin ki. Həmşə kimi gözəl, səyləşir. Çox sağ olun. Xoş gəlmişsiniz. Deməli, Qumru xanımı dəvət edirik və iki nəfərim elə Nərimi xanım da baxsın, iki nəfərin əməliyyatını biz həyata keçirdik. Qumru xanım Məlhəm Hospitalından burun əməliyyatını etdi. İkisini də 30 duraq, yan-yana. Verək əməliyyatın, ümumiyyətlə, necə, köhnə görüntüləri verək, dostlar. Video şəkilində və yaxud da şəkil-şəkilində verək, baxaq birinci, biraz tez edək. Bu, deməli, xanımın belə bir burun görünüşü var idi. Birini də Nüşabə Musayeva, dəyərli gözəl bizim müğənnimiz, öz cibindən pulu verdi. Çünki biz hər dəfə seçimdə bir nəfərinin əməliyyatını edirik və bugün də bir nəfəri seçəcəyik. Keçək o birisini, ikinci. Bu birincidir, ikinciyə keçək. Aha. Bu da ikinci xanımın əməliyyatıdır. İkisini də əməliyyatını etdik. Gipsi burada açılacaq. Gəlsin hər iki xanım, dəvət edək hər iki xanımı. Baxaq.
fikirləşin, mən avadanlıqları gətirim. Aha. Nüşabə xanımın aha, seçimi ilə siz oldunuz. Assistentiniz də mənəm də. Hansından başlayaq? Hansından başlayacaq onu verək. Bu hansıdır? Bu hansıdır? Onu da ondan başlayaq. Sağdan soldan göstərin, iki ekrana verərsiniz. Aha. Başlayaq mı? Rejissorumuz yan yana verin onu. İndi açılma anı, bir də o birisi anı. Ay, sağ ol, əla. Biraz burnu kəsməyək, o birisi burnunun ucunu da açaq biraz. Verə bilərikmi? Şəkildəki burnunun ucunu. Aha. Siz açın, doktor. Bütün Azərbaycana səs salıb artıq yekə burun müsabiqəsi. Yaxşı istəyirsiniz. Yekə burun müsabiqəsidir. Adını da özümüz elə qoymuşuq. Kim burunun görüntüsündən narazıdırsa. Sağdan soldan çəkək indi. Biraz iri planda çəkin dostlar. İri planda. Xanım o tərəfə baxın biraz. Qumxanım siz bu tərəfə çəkilin. Bu tərəfdən də çəkin. Bax, bax, bax. Birinci kamerada çəksin. Ay, sağ ol. Superdir. Gözəl alınıb. Mikrofonu verək. Burada var mikrofon. Adınız nədir xanım sizin? Xəyalə. Nişanlı olan siz idiniz? Bəli, bəli. Həyat yoldaşıdır. Haradadır? Həyat yoldaşıdır. Zahar müəllim. Elə biz də Qumru xanımı seçmişdik. Əgər seçim olmasa gələcəkdik Qumru xanımın yanına. Bəli. Razı qaldınız burnunuzun görünüşündən. O hara, bu hara. Gör, gör nə gözəl oldunuz. Keçək indi ikinci etaba. Siz saxlayın mikrofonu. Maşallah, cavan, həkim. Amma gördüyü iş də gözəldir. Siz rayondan gəlmişsiniz? Hansı rayon? Yaxın tutun. Lənkərandan gəlmişsiniz. Siz Zaqatala'dan gəlmişsiniz. Gör, nə qədər fərq olub. Aha. Bu da bu xanımın burnu. Sağdan soldan çəkin. Çox dəyişdim, yox dostlar? Ha, çox qəşəng, çox yaraşdı xanıma. Çox yaraşdı. Hə, gözlərinin ucları əbii ki aşağıdır, burun da biraz belə yuxarı olmağı çox gözəlləşib. Maşallah. Zahar mənim, burun adamı dəyişirmiş. Görürsən, sənin yekə burun olsaydı onu da göstərdik. İlə indi deyilmək olar, nə fərq var? Yox, lazım deyil. Lazım deyil. Lazım deyil. Razı qaldınız? Bəli, çox razı qaldım. Qumru xanıma təşəkkür etmək istəyirəm. Və bir də Nüşabə xanıma təşəkkür etmək istəyirəm. Çox sağ olun. Nüşabə xanım da... Təşəkkür edirəm. Sağ olsun, sözün üstündə durdu. Səbahsı gün dərhal bizlə əlaqə saxladı və pulu köçürdü. Sağ olsun. Və Xəyəli xanımı. Güzgürə də baxa bilər sözünüz. Hala, baxın. Çox gözəl də. Mən də Qumru xanıma da sizlərdən təşəkkürümü bildirirəm. Qız, mən heç adımı çəkmədi. Mən çalışdım, qoydum pul boynuna. Daha gecdir. Mən həm hospitalın kollektivinə də dərin təşəkkürümü bildirirəm. Başda Lali xanım olmaqla. Hamını tanıyırsınız artıq. Bəli, bəli. Çox sağ olun. Bir sözdən əla idi, çox sağ olun. Siz sağ olun. Siz də sağ olun, Zahar bəy. Biz gözəl təbii ki işlər edirik. Keçə bilərsiniz, xanımlar, buyurun. Çox sağ olun. Hansınızın sizin toyunuza? İyunda toyudur. Toya məni çağır, amma pul salmayacaq. Çünki 2800-ə qədər şey eləmişik. Keçin, keçin. Da o qədər pul salmışam elə bil ki. Dostlar, götürün bunu da. İndi hamı bir yerdə seçimə köməklik göstərəcək. Qumru xanım seçəcək 20 nəfərdən birini. Növbəti etaba pulsuz olacaq, onun əməliyyatı da keçid edirik. Şəkilləri bir daha göstərək. Vaxt az qalır, ha? Gəl, onu da belə eləyək. Mən spons olaraq da məlumata keçid edim. Nə qədər vaxtımız qalır? Nə qədər vaxt? Çox az vaxt qalır. Mən spons olaraq da məlumata keçid edim. Artıq Qumru xanım özü fikirləşib bilir hansını eləyəcək əməliyyatını. Təşəkkürlər sponsorlara.
Eşitdim kardeş. Eşitdim reklam anasının Nəriminin saqqızını uğurlamısan. Yox abi, çoxdan proyektimizdə var. Ha, duet oxuyacaq inşallah. Nərimin xanımla duet oxuyacaq. Hal-hazırda rəqsə gedirəm, söz veririm ki. Nətər o? O, nədər, nətər, nədər o? Valis olacaq, nə olacaq orada? Görəsən, onu deməzdən. Ha, Nərmin xanım. Sürpriz olacaq, o sürpriz olacaq. Bu ayın 15-də işə başlayırıq, Nərmin xanım. Bəli. Biz, bizi sevən... Uyğun gələcək mi səsiniz, oxumaq? Bizi sevən tamaşaçılar... Nərmin gülür, nəsə, yalandır deyə. Gülür, nədir? Nərmin üçün də sürpriz olacaq. Deyirəm, bu ölsün olacaq. Tamaşaçılar üçün çox maraqlı olar. Nərmin bəli, kiram. Maraqlı olar. Maraqlı olacaq. İnşallah. Gəlin Qumru xanım, seçək. Artıq gecdi. 20 nəfərdən birini seçirsiniz və əməliyyatını pulsuz həyata keçirirsiniz. Həmin adamdan da tez bir zamanda redaktorumuz zəng çalıb əlaqə saxlayırıq. Başlayaq. 1, 2, yoxsa 3, yoxsa 4, yoxsa 5. Görək nə, hansını seçir? Üç nəfəri seçdi. Hı-hı. 11-i, 12-ni seçəcək, yoxsa 13-ü? Bəlkə də 14-ü seçəcək. Görək fikrini dəyişib, üç nəfər üzərində qalmışdı. Yenə həmin fikirdəsiniz, üç nəfərin. Nəsə, indi rəvindən bir keçdi. Bir? Bəli. Dəyişdiniz. Hə. Tamamilə. Olar mı? Bunu? Hə, olar mı? Aa, maraqlıdır. Əlaqə saxlayaq birinlə. Görək, hansı rayondur, yaxud Bakı şəhəridir. Bizim səs rejissorumuz Pərvizin də burun əməliyyatını edir. Sabah gedir, analiz verir. Bir gün əməliyyat. Çünki bayrama düşür, bizə, yəni işimizə də mani olmasın. Sonra işə çıxacaq, bir də biri bu xanımı əməliyyatını edəcək. Bütün bunların hamısı pulsuzdur. Məlhəmə, hospitala, rəhbərlik başda olmaqla hamıya təşəkkürlər, Qumru xanım, təşəkkürlər, var olun. Sizə də təşəkkürlər. İki xanımı çox sevindirdik, sevinə-sevinə getdilər evlərinə, reklam arası bir şəkil də çəkdirdilər, xatirə şəkili və biz əlaqə saxlayırıq. Biri seçdi, bayaq, neçəni seçmişdi? Bayaq 8 fikirləşirdim. Alo! Yo. Axşamınız xeyr olsun. Hər vaxtınız xeyr. Adınız nədir? Nasfəri. Nasfəri. Bakı şəhəri? Xeyr, Göranboy rayonu. Göranboy rayonu. Neçə yaşınız var? 25 olacaq, ayın 15-i. Haa, hədiyə olar elə ad gününüzə. Bir şey soruşum, evlisiniz, subaysınız? Necə? Evlisiniz, subaysınız? Evliyəm. Həyat yoldaşınız razıdır? Bəli, bəli. Evdədir həyat yoldaşınız? Xeyr, evdə deyil. Dəqiq, razılığı olsun onun. Yox, atam evdədir, danışdıra bilərəm sizi. Atanız razıdır mı? Bəli, bəli, danışdıra bilərəm, problem deyil. Yox, yox, yəni razılıq varsa və at evində qalırsanız? Hal-hazırda atamla qalıram. Bəs həyat yoldaşınız haradır? Həyat yoldaşım cəzə təkmə müəssisəsindədir. Aa, Allah köməyi olsun. Sağ olun. Allah qapısını açsın. Sağ olun, sağ olun. Deməli, nə vaxt gəlməlidir? Nə vaxt uyğudursa gəlsin. Sabah gələ bilər. Sabah gələ bilərsiniz. Problem deyil, nə hatanı istəyirsəz. Ac qarına gələcəksiniz Məlhəmə, Məlhəm hospitalına. Oradan tapacaqsınız Qumru xanımı. Analiz verəcəksiniz, sonra gün təyin olunacaq, əməliyyat olunacaqsınız. Yaxşı? Bəli, bəli, inşallah, inşallah zahmələdir. Narazıydınız burnunuzun? Atan desə, bu vaxt gələ bilərəm. Burnunuzun görünüşündən narazıydınız ki? Necə, anlamadım sizi. Burnunuzun görünüşündən narazıydınız deyirəm. Bəli, bəli, çox narazıydım. Hətta insanlar mənə lağ edirdi. Nəyinə lağ edir, gözəl Göyçək xanımsız? Nə bilim, valla, Allah verən gözəliydi, amma yenə də lağ edirdilər mənə. Doktor, çox dəyişəcək? Dəyişəcək inşallah, bəli. Kəmərli burundur, alından gələn. Nə burundur? Kəmərli deyirik də, ona hündürdür. Kəmərli burundur. Enlidir, dəyişəcək inşallah. İnşallah. Efərə də çıxacaqsınız, gəlib burada, gipsi burada asılacaq. Yaxşı? Yaxşı, yaxşı. Oldu Nasbəri xanım. Gəlsin elə bu xanımın şərəfinə Günel xanım bir gözəl mahnı təqdim etsin. Yeni ekskluziv mahnısıdır. Bayaqdan deyir ki, Zaur, o mahnını oxumaq istəyirəm. Günel Məhəmmədli.
Çok sağ ol Günel. Söz musiqi kimindir? Söz musiqi Rauf Tağıyev, bizim dostumuz, kardeşimiz. Aranjmanı ise İranda olubdu, Cənubi Azərbaycanda. Milad, üzrünü sayın, biraz unuttum. Yani bugün, bir gün ərzində ərsiyə gəldi. Bugün? Yani ki, bəli, bugün ərsiyə gəldi. Təşəkkür edirəm. Məhəbbət müəllim o mahnısını da sizdən istəyirəm. İnşallah. Onu çox mühtəşəm olmuşuz. Təşəkkür edirəm, çox sağ ol. Kövrəldin, Əli Kirəm. Sən ümumiyyətlə atanı görmədin? Yox, 2 yaşımda atam rəhmətə gedib. Ona görə. Kövrəldim, əlbət. Allah rəhmət eləsin. Dədəm yadıma düşdü, dədəm də yadımda qalmayıb. Heç? Şəkil də yoxdur? Şəkili var, şəkildən adam yoxdur. Ana böyütdü. Anam böyütdü. Neçə uşaq? 4 uşağı böyütdü anam. Anan neçə yaşında dünyasını dəyişdi? Anam 62 yaşında rəhmətə getdi. 1990... Allah rəhmət eləsin. 2005-ci ildə həyatını dəyişdi. Cavşan əmim, sizin atanız, amma... Mən 13 yaşım olanda, atam mənim filarmoniyanın solisti olub, 32 il əməkdar artist olubdu. 13 yaşım olanda atam bayıldı, o Pajar Naxran deyilən yer var, orada öz maşınla, yəni, avariya eləmişdi. Qəza. Qəza nəticəsi. 3 gün sağ qaldı. Atam mənim əməkdar artist olubdu, dəfsalan olub. Respublikada 2 nəfər güclü dəfçalan olubdur. Biri Əzzağı Nəcəfzadə, o işləyibdir, Rəşid Beybudovda. Bir də olub İrşad Məmmədov, o da bütün Zeynəb xanımla işləyibdir, bütün Şövkət xanımla. Şövkət xanım 39-41-ci ildə İrana səfər ediyəndə öz qardaşı Ələkbər öz qardaşını pozdurub, nazikdən xarş edib deyib İrşadı sağın. Qardaşı deyib, küsülü olublar 3 il ona görə. Deyib, nə deyib, İranda yaxşı dəfçalanlar, zərbçalanlar var, bir də Özbəkistanda var. Paşa Ələkbərov qardaşı olub o. Onu pozdurub, deyib ki, mən orada triyo gedirik biz ora. Demək, Həbib Bayramov gedib ora, Tələt Bakıxanov, bir də İrşad Məmmədov, bunlar da triyo, bir də Sara xanımın, Şövkət xanım oxuyan Əbülfət Əliyev bir də. Deyib orada... Ananız neçə yaşında rəhmətə gedib? Anam 66 yaşındır. 66 yaşındır. Gecəmizi davam etdirək. Həzin notlarından yox. Biraz başqa bir abhavada. Zamanşı, mən bir gözəl ifa istəyərdim sizdən. Nə oxuyardınız? Vermişəm orada. Bir gözəl ifa. Mən bilən yaxşı mahnıdır. Gəlsin. Versinlər. Şirvanlı balası Elmar Qədim mahnısıdır. Elmar Qədim onun. Hə. Elə bəstəsi də özünün də, sözləri də özünün də. Bizim həmkarımızdır. Nə qədər mahnı olar? Mən 189-200-ə yaxın mahnı oxumuşam. Onların 168-i bəstəkar mahnısıdır. Qalan da, məsəl üçün, elə bir Əli Kiram mahnısı xoşum gəlib, icazə almışam özündən oxumuşam. Cavanlardan da oxuyursunuz, hə? Cavanlardan da oxuyuram. Gözəl də oxuyursunuz. Bəli. Onları hərdən oxu. Toydu qardaşımın oxumuşam, məsəl, Pünhandan icazə almışam. Sonra Elmardan icazə almışam, bunu oxumuşam. Bilsiniz nəyə görə? O, bəzi adamlar bilmirlər, bəzi mahnı yazdıran adamlar. Deyir ki, mənim mahnımı oxumur. Zeynəb xanım bir mahnını gecə oxuyurdu konsertdə. Səhər Kəmalə Rəhimli oxuyurdu, Nisə xanım oxuyurdu, Firuzə xanım oxuyurdu, Zümrüt Məmmədov oxuyurdu. Onda mahnı çox yaşayır. İndi qısqancılıq var. Qısqancılıq var. Bir bəlkə məndən yaxşı oxudu, ona görə. Yox, nə olar ki? Yaxşı oxusa da, mahnının birinci ifası sənsənsə, sən gözün qabağına sən gəlirsən. Amma şunun 40-ını çıxardılar, sonradan oxuyalar. Valla o deyək, mənim mahnım deyəndə Zeynəb xanım mahnıları indiyə qədər dəbdədir. Zeynəb xanım kimi, kim oxuya bilər indi? Mənə bax. Oxudu, qutardı, getdi. Baxdımız azdır. Baxın, bax, rəhmətli Baloğlan mənə deyirdi ki, deyək, mənim mahnılarımı oxu. Rəhmətli Səyyət deyirdi, mahnılarımı oxu. Yəni, belə şeylər var ki, qoyun mahnıdır, oxusunlar da. İlhamə xanım deyirdi mahnımı oxu, qoymurdu İlhamə Quliyeva. Yadınızdadır. Gəlin, Nərmin xanım, sizdən bir gözəl ifa istəyək. Hərəkətli bir rəqsdi, gözəl bir performans. Nərmin Kərimbəyovanın ifası ilə gecəmiz davam edir. Bu qızda bu qədər enerji hardandı, hardandı, hardandı. Maşallah, maşallah. Bu yenilik gətirdi ümumiyyətlə. Məni dərd alıb ki, indi belə bir, bunlar duet oxuyacaqlar da. Tutalım ki, getdirlər toya, indi Əli Kiram elə oynaya biləcək, yoxsa yox. Oynaya biləcək. Mən o dərd alıb. O problem. Ona görə mənim yana gedirdim. Aa, rəqsə gedirdim. Niyə gedirəm, bənə? Gəl mi oyna görüm nətər? Bənə, oyunu niyə oynayıram? Görüm nə oynayıram? Oyunu niyə oynayıram? Musiqizi niyə oynayıram? Gəl bir vurur. Qardaşım, yox.
Yok, ben sana bir daha söyleyeyim. Ekskluzif. Ritim ne? Bir daha. Göz diye. Ritim ne? Öyle şey. Her kere bir daha böyle böyle. Sen Allah görür. Sen Allah görür. Ekskluzif olar. Burada olacak ekskluzif. Güney Hanım. O mahnını okuyun ne olar? Baş üstə. Məhəbbət müəllimin repertuarından. Mən böyük ustadımıza Allahdan rəhmət diləyirəm və oğlu Rəşid bəyə təşəkkür eləyirəm ki. İcazə verdi. Bəli, xeyir duasın verdi. Gözəl çox bəyəndim. Oxumusuz. Təşəkkür eləyirəm. Çox sağ olun. Gəlin eşidək. Eşidək. Atasının mahnısını oxudu. Neçə kilosan sən? 150 var? Yox, 200. Sən canı istəsən. Tərəzi olur demiş. İstəsən çıxaq. Nə qədərsən? Nə qədər verərsən? 150. Ay, 150 ardan oldu, Allah səni saxlasın. Nəsə dəlişirəm? Nə? Kilo. Kilo? Təcili arıqlamalısan, bu kiloluqda efir sevmir. Nə? Nə əladı? Arzu Rızaev gör, nə gözəllikdə görgür. Ay, dumansıddır, nə qardaş? Nə qarşısın? Arıqlasın bir 10 kilo. Arıqlasın, nəhər arıqlasın, adamın sümüyü budur. Mənim uşağımı öldürmək istəyirsən, bir dənə uşağım var. Neçə kilo sən də orada? Nə deyim, nə danışır, ha? 110 olmazsa. 90 olsa super olarsan. 90? 90 ha. 90 olsa seni evə qoymaram. İyibə girəndə kişinin ayağının səsi eşidilməlidir. Başa düşəmir, 90-ın ayağı eşidilmir. Eşidilmir. Bu sən girəndə eşidilmir. Nə ayağı yerə vursan axı. Yavaş yer gör eşidilir. Evdə səs niyə ayağı eşidilmir? Çünki bilinməz adam evə kişi gəlir. Hə? Ana. Mənim babam belə demişdi. Sən ayağın səsi eşidilmirsə ondan olur. Onda evə kişi gəlmir. Evə getmirsən onda. Bizim ölkəmizdədir bu. Gərək qadın zərif ola, gərək ki, Amerikada elə oxuyanlar var ki, iki sən yekəkdədir. Amma söhbət nədədir? Sən oxuduğun mahnıda mən zərrə qədər defekt tapmadım. Çox gözəl oxumusan. Çox gözəl oxumusan. Bilirəm, yox, indi heç konservatoriya tələbəsi olmasa da gözəl oxuyur. Bilirsiniz nəyə görə deyirəm? Rəşid Behbudov bəyəm konservatör oxumuşdu, ya Akif İslamzadə konservatör oxuyub, ya Xanəmi konservatör oxuyub, o muzikallə adamdır, bunun təpədən dırnağı muzikantdır. Dədəsi yolunu gedirdi. Dədəsi heç o mahnını oxuya bilməz onu. Dədəsinin mahnısı, nətər o? Dədəsinin mahnısı deyil. Dədəsinin mahnısı deyil. Dədəsinin mahnısı, nətər? Dədəsinin mahnısı, Natiq Uşaqlı mahnısıdır. Sən oxumusan da? Sözləri Vahid Əzzindir. Sən oxumamışsan mı? Mən oxumuşam, yaxşı oxumamışdım, indi bu yaxşı oxuyub. Yalan danışma, sən gözəl oxumusan, elə qardaş da gözəl oxuyub. Oğlan, bizim balamızdır, yaxşı oxuyubdur. Pis demədik biz. Nərmi xanım, yaradıcılıq gecələr keçirirsiniz, ad günləri keçirirsiniz, təqdimatlar. Nə qədər siz gecələr keçirirsiniz? Heç birinə də mən gələ bilmirəm. Problem bundadır, elə gözüm yolda qalır, gəlir səyir. Mən altı bazara sal da bunları. Siz işləyirsiniz zaten, siz həyat boyu işləyirsiniz, tutmaq mümkündür. İndi də bölgələrə gəyirəm, Qubada çıxışlarım olacaq, silsilə çıxışlarım olacaq. Artıq bölgələrdə konsertlər verəcəksiniz? Bəli, bəli, bəli. Tüm bölgələrdə? Yox, bayramlarda Qubadayam, sonra planlanıb Qəbələ və digər bölgələr, bəli. Yəni, bu yaradıcılığın bir necə çıxışı olmalıdır, səhnə olmalıdır. Eşitdim, özü də prodüser axtarırdın, tapdın? Yox, prodüser axtarmırdım. Menajerim var, işləyirəm, artıq bir ildən çoxdur bir adamdan işləyirəm. O, sən köməkçi axtar, nə axtarırdın? Yəqin ki, köməkçi hansısa bir məqamda olub. Olub ki, insanlar mütəmadi dəyişir, çünki etibarlı insanlar azdır şov biznesdə. Yanınızda. Bəli, etibarsız insanlar çox çıxır və narazılıq olur arada. Amma, yəni, razıyam, bir ildən çoxdur ki, Ceyhunəyə işləyirik. Hər şey yaxşı, yaxşı sualdır, həyatda nədən narazıyam? Məsələn, belə narazılıq bildirən insanlardan deyiləm. Biraz mənə elə gəlir ki, ədalət azdır da, yəni ədalətsizlik çoxdur ümumiyyətcə. Saf insanlar azdır. Əlbəttə ki, azdır, həddindən artıq azdır saf insanlar. Etibarlı insanlar çox azdır. Rəfiqən varmı ümumiyyətlə müğənnilərdən? Mən əvvəllər ümumiyyətcə həmişə rəfiqələrim olub. Amma mənə indi artıq gəlir ki, həyatda da rəfiqələrimin sayı çox-çox azdır. Nəinki musiqiçilərdən ümumiyyətcə azdır. Və zaman elə gətirir ki, insanlar da dəyişir. Sən artırsan, sən dəyişirsən, onlar da ayaqlamalıdırlar sənlər. Onlar bunu edə bilmirlərsə, geriləyirlər və narazılıqlar baş verir orada. İnsanlar sənin uğurubu bəzən qəbul edə bilmirlər. Uğurum çoxdur. Yəni, bu haqda danışmaq yəqin ki, yaxşı olmaz. Yəni, uğurların çoxdur belə? Mən ümumiyyətcə həyatda yetərəncə... Naşkür adam deyilsən. Həm naşkür, həm yetərəncə uğurlu insanam. Uğurlu insansın. Yəni, nə imza atıramsa, bəlkə tam canımı qoymuş oluram ona deyə. Mütləq ki, uğur gəlir. Bəli. Günəxam, siz kim tələbəsiydiniz?
Beyləqan rayonundan Yabil müəllim, bir də Beyləqan rayonu. Siz Beyləqandan gəlirsiniz, gedirsiniz? Şəhərdə yaşayıram, xeyr, şəhərdə yaşayıram, amma müəllimim orada olub, Beyləqan rayonundan Yabil müəllim. Bir fərdi Məhəbbət müəllim mahnısını hamı bəyəndi. Bir də Aygün Bayramlı var, Beyləqan rayonundan gənc həm bəstəkarımızdır, həm də gözəl səsə malikdir. Onun tələbəsi olmuşam. İnsan nə qədər çox dilirsə, o qədərdir. Məsəl üçün, mən tək Cavanşirəmsə, mən 5 dil bilirəmsə, 5 dənə Cavanşir olurum. Neçə dil bilirsiniz? Bir, 2-3 dil bilirəm, amma Onu yarım-yarımsın. Yox, o xarici ölkələrə getdiyim mahnılarda, mən olmuşam 16 dövlətdə, onlarda olan mahnılarını öyrənirdim. İndi yadımdan çıxıb, düz danışmaq lazımdır. İtaliya, İspanya, Qreçiya, Fransa, Türkiyə, Malta, Alcir, Misir, Tunis, Yemen, Belgiya, Qollandiya, Angliya, Amerika, Dubai Gəzməmişim. Və İsrail ölkələri. Gəzməmişəm, konsertlərim olub. 83-cü ildən bu tərəfə. Video, hansı dili bilirsiniz? 83-cü ildə Alman dilini azca bilirsiniz. Kuten Morgen, Kuten Tag, nə bilim. Olmuşsunuz Almaniyada? 5 ay yarım, 3 ay 1, 2 ay yarım. Neyinirdiniz konsert? 89, 90, 91-ci illərdə, bəli, konsertlərdə olub. Mən olubdur, ikinci dəfə olanda Adil Bağrumun rəhbərliyinə getmişik. İkinci dəfə olanda Vəliyağa Tağıyev olub. Biz, Allah can sağlığı versin. Kəmalə rəhimli olub. Allah can sağlığı versin. Adil müəllim Adil müəllim Respublikan Xalq Artisti. Bəli. 83-cü ildə sağdır, sağdır. Bəli. Xatirə Ansamın rəhbəri burdan salamlayıram. Çox böyük sənətkardır, gözəl də insandır. Tanıyanda vaxtlar 70 neçə yaşı var. 83-cü ildə də olmuşuq biz. Lütfiyar İmanov, İlhama xanım, Fidan Qasımova, sonra Akif İslamzadə, mənim böyük səhniyə çıxmam 83-cü ildə oldu. Kim kömək elədi sizə? Akif müəllimin xəstələndi, qrip oldu. Səs sözünə baxmadı, məni oxutdular orada. Aydındır, biz qısa ara edəcəyik. Dostlar, qısa ara, keçək reklamlara, reklamlardan sonra qayıdarıq studiyamıza. Təşəkkürlər sponsorlara bizə avadarlıq etdiklərinə görə. Keçək təbriklərə, onlar növbələrini gözləyirlər. Bu an onların vaxtıdır. Xuraman xanım, 38 yaşınız mübarək olsun. Yoldaşınız Habil, övladlarınız Xəzər, Dərya, Nicat və bütün sevənlər təbrik edir. Şəhla, 58 yaşınız mübarək gözəl xanım, oğlunuz Məhəmməd, qızlarınız Günay, Nurlana, gəliniz İlkanə və bütün sevdikləriniz təbrik edir. Balaca Narın 3 yaşı münasibəti ilə babası Mirzə, nənəsi Günay, atası Xəzər, anası Tünzalə, xalası Sevinç, əmisi Əbil, qardaşı Dəniz və bütün sevdikləri təbrik edir. Biz də təbrik edirik. Bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun. Dostlar, sabah efirdə olacağıq. Biri gündən isə artıq bizim istirahətimiz olacaq. Çünki Ramazan bayramı ilə əlaqədar olaraq bayramı harada keçirəcəksiniz? Dostlarınızla, qohumlarınızla bir yerdə. Həmişə gözəl günlər nəsibimiz olsun. Sizin də qarşıdan gələn Ramazan bayramınızı təbrik edirəm. Səmimi qəlbdən bayramımız mübarək. Sabaha qədər görüşmək ümidi ilə.